Ürək xəstəlikləri hər il dünyada milyonlarla insanın ölümünə səbəb olur. Xüsusilə vaxtında müayinə olunmamaq və COVID-19 pandemiyası kimi amillər bu xəstəliklərin, bu halların artmasına gətirib çıxarır. Bəs sizə ürək xəstəliklərini dəqiqələr ərzində və 90% dəqiqliklə müəyyən edən bir müayinə üsulunun olduğunu söyləsək, kardiografiya. Bu müayinə yeni nəsil və qeyri-invaziv bir metod olmaqla ürək xəstəliklərini, damar tıxanıqlığı ehtimalını, quruluş dəyişikliklərini və ritm pozğunluqlarını cəmi 4 dəqiqə ərzində müəyyən etməyə imkan verir. Adi EKG-dən fərqli olaraq ürəyin 3D quruluşunda elektrik aktivliyini qeydə alır, stress EKG-dən fərqli olaraq isə daha həssasdır. Lazımsız narahatlıqlar və zaman itkisi olmadan ürəyin müayinəsi kardiografiya ilə mümkündür. Həyati vacib qərarlar vaxtında alınmalıdır.